İran prezidenti rəisinin ölüm xəbəri yayılıbdır. Bu işdə əli olan İlham Əliyevin liçin əlinə verim. Belə də ki, İran prezidenti rəisini Azərbaycanda həbsdə olan siyasi məhbusların, dindarların, zorlanan dindarların ahı tutdu. Bax, buna deyirəm ilahi ədalət. Bu yaxınlarda inşallah oğraş qəhbə saxlayan İlham Əliyevin də xəbərini eşidərik. İlham Əliyev, liçni sənin quruquva soxum.